Zaqatala rayonu Qımır kəndi ərazisində yerləşən mağazadan gecə saatlarında oğurluq edilməsi ilə bağlı polis şöbəsinə məlumat daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində şübhəli bilinən 24 yaşlı Arif Aslanov saxlanıb. O ifadəsində əməlini etiraf edib və oğurladığı 1150 manat pulun yarısını əyləncəyə xərclədiyini bildirib. Pulun qalan hissəsi isə saxlanan şəxsin yaşadığı ünvandan sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanıb və məhkəmənin qərarı ilə Arif Aslanov barəsində həbs qəti imkan tədbiri seçilib.